Təklifim ondan ibarətdir ki, bu faciəvi ölüm ən ağır və ən təhlükəli işləmə şəraiti olan ana və əməkdaşları ilə bağlı sosial qayğının, əmək haqqının, sığorta və onların ölümündən sonra gözlərinə və ailə üzvlərinə hansı münasibətin sərgilənməsi məsələsini sosial mediada və hər yerdə gündəmə gətirib burada bir neçə yanaşma ola bilər. Mənim Anama və Əməkdaşlığı ilə yaxın münasibətim var. Orada işləyən tanış və dostlarım var. Onlar narahatlıq və fikirlərini bölüşüblər. Anama əməkdaşlarının əmək haqqına görək yenidən baxılsın, bir də onların ölümündən sonra şəhidlik statusunun verilməsi məsələsini gündəmə gətirirlər. Bir ailə öz ailə bacısını itirirsə və bu işğaldan azad olunan Qarabağda vəzifə borcunu yerinə yetirən zaman başliq isə o zaman elə bu şəhidliyə bərabər tutulmaqla məsələ kimi nəzərdən keçirilə bilər xanım sədər təklif edirəm ki ana aməkçilərin əmək haqqlarının artırılması olunara və ailə üzvlərinə güzəştlərin nəzərdə tutulmasına həlak olan əməkdaşların isə şəhid statusuna bərabər tutulması məsələsi müzakirə bir obyektinə çevirilsin